Bildiyiniz kimi Rusiya-Ukrayna müharibəsi nəticəsində bir çox ölkələr fiziki cəhətdən öz əhalisini buğda ilə, taxılla təmin edə bilmirlər. Çünki taxılın əsas ixracatçıları Rusiya və Ukrayna olduğu halda indi müharibə əlbəttə ki, bu məsələdə çox böyük əngəllər törədib. Ancaq Azərbaycanda bu sahədə heç bir problem yoxdur. Bunu Prezident İlham Əliyev avqustun 12-sində Baskal qəsəbəsində Azərbaycan televiziyasına müsahibəsində deyib. Stat. Biz ənənəvi olaraq taxılı da, gübrəni də Rusiyadan alırıq. Rusiyalı tərəfdaşlarımızla əldə edilmiş razılaşmalar nəticəsində Azərbaycana istədiyimiz qədər həm gübrə, həm də taxıl ixraz ediləcək və edilir. Gübrəyə gəldikdə isə bildiyiniz kimi artıq biz özümüz də gübrə istehsalçısı olmuşuq və hətta karbamit gübrəsini ixraz edirik. Amma digər gübrələr Azərbaycana idxal edilir. Statın sonu. Prezident İlham Əliyev bildirib ki, bu amillər reallıqdır və biz real həyatda yaşayırıq. Stat. Özümüzü bütün problemlərdən tam sığortalamaq üçün əməlli işlər aparırıq və aparacağıq. Əminəm ki, növbəti illərdə həm bugün mövcud olan əkin sahələrində daha bol məhsul götürmək üçün suvarma layihələri, düzgün agrotexniki tədbirlərin görülməsi və digər tədbirlər subsidiyalar nəticəsində biz məhsuldarlığı böyük dərəcədə artıra biləcəyik. Statın sonu. Məğrur Salmanov, Musavat TV.